Salam əziz və dəyərli izləyicilər, bu gün isə Yeni Yasamal Jasmine Park yaşayış kompleksinə gözəl bir mənzil satışa təqdim edəcəm. Diqqətinizə çatdırım ki, mənzil qanuni üç otaqdır, 127 kvadrat metrdir. Tək şəxsiyyət vəsiqəsinə təklif olunur. Ev arzusu olan şəxslər videonu diqqətlə izləsinlər. Mənzilin ilk ödənişi və aylıq ödənişini sonda bildirəcəm. Mənzilimiz qismən əşyalı satılır. Qanuni üç otaq 127 kvadrat metrdir. Tək şəxsiyyət vəsiqəsinə. Başlayıram mənzilimizin təqdimatına. İlk olan mənzilimizin qonaq otağı hissəsini göstərirəm sizə. Bura zal hissəsidir və buradan da öz eyvanı mövcuddur. Yol istiqamətinə baxır. Gördüyünüz kimi ümumi 3 eyvan mövcuddur. Digər eyvanları göstərəcəm. Keçəlim mənzilin digər hissələrinə tanış olaq. İstilik sistemi kombidir və isti döşəmə təchiz olan hissələri göstərəcəm sizə. İlk olan mənzilimizin birinci yataq otağıdır. Kiçik yataq otağı olan hissə buradır. Mənzilimizin birinci yataq otağı tam təmiri gir yaşa vəziyyətdədir. Qismən əşya satılır. İstilik sistemi kombidir və buradan da öz eyvanı göstərəcəm sizə. Cam balkon yığılıbdır bu hissəyə və buradan da əşyalar üçün belə gözəl dolab yığılmışdır. Və baxış bucağı da buradan Xocasan gölü və Xocasan istiqamətindədir. Gördüyünüz kimi qabağını kəsən bir bina və yaxud da hansısa bir tikilik yoxdur. Bir balkonu buradan cam balkondan bağlanmışdır. Keçən mənzilin digər hissələrinə tanış olaq. Mənzilimizin hol hissəsinə keçid eləyib. Bura ümumi koridor hol hissədir. Gördüyünüz kimi. Ümumi koridor hol hissəsidir. Bura paltar və əşyalar üçün gözəl dolablar yığılmışdır. Bu hissəyə və bu hissəyə kermə hissə isti döşəmə təchiz olunubdur. Mənzilimizin giriş qapısıdır. Keçirik mənzilimizin ikinci yataq otaq hissəsinə. Tam təmiri girişə vəziyyətdədir. İstilik sistemi kombidir. Mənzilimizin ikinci yataq otaq hissəsidir. Gördüyünüz kimi tam təmiri şəkildə. Burada paltar və əşyalar üçün dolablar yığılıbdır. Həyət istiqamətinə baxır buradan, eyvandan. Keçirik mənzilimizin mətbəx hissəsinə. Gözəl keyfiyyətli materiallar mətbəx mebeli yığılıbdır. Mənzilimizin bundan mətbəx hissəsidir. Kermə qranit isti döşəmə təchiz olunubdur. Mənzilimizin mətbəx mebeli yığılıbdır. Dörd gözlü plita, aspirator və moyka yığılıbdır. Digər elektronikalar satışda götürüləcəkdir. Üçüncü eyvanda buradan da mətbəx hissədən gördüyünüz kimi yol istiqamətinə baxır, həmçinin həyət istiqamətində. İstilik sistemi kombidir və hər bir şey təchiz olunubdur. Su, qaz, işıq yaşayışlı binadır. Mənzilimiz Yeni Yasamal Jasmine Park yaşayış kompleksində yerləşir. Qanuni üç otaq 127 kvadrat metrdir. Burada mənzilimizin hamam sanuzel hissəsi, hər bir şey təchiz olunubdur. Duşakabin, şulka, moydadır, unitaz, hər bir şey təchiz olunubdur. Bir sözlə gir yaşa vəziyyətdədir. Mənzilimiz Yeni Yasamal Jasmine Park yaşayış kompleksindədir. Tək şəxsiyyət vəsiqəsinə təklif olunur. Aylıq ödəniş 1830 manat 11 il 9 ay ərzində ödəniləcəkdir. Ətraflı məlumat üçün, ilkin üçün əlaqə saxlayın.